Müraciət eləmək istəyirəm Cənab Prezidentə, hörmətli Mehriban xanıma, Səhiyyə Naziri Oqtay Şirəliyevə müraciət eləmişəm ki, bax indi bu dəqiqə hal-hazırda eşidib mən də gəlmişəm. Anamın vəziyyəti hal-hazırda pisdir. Bayaqdan şəkəri düşür, şəkəri qalxır, ürəyin nabzı bir tərəfdən tutur, böyrəyin bir tərəfdən tutur. İndi xahiş edirəm, anamı da indi mənə çağırıb gəlmişəm bura. İndi anamı bir ana indi nətər oldum? Sənə iş gəlib bu bir ayda səni yoxluyurlar. Heç gəlib bir kəlmə bir kəlmə gəlib səndən ağamın baş həkimi Əli Əsgərov Elxan Sədrəddinoğlu gəlib bir şey soruşub. İndi mən buna gələndə müraciət edirəm ki, Azərbaycan Respublikasının prezidentinə, cənab prezidentə mən müraciət edirəm ki, biz Qurbanov Xəzəngül Qasay qızı Bərdə rayonunda 866 nömrəli qəsəbədə bina 13 mənzil 30-da yaşayır. Ağdam rayon məcburi köçkünüyük. Şəhid ailəsiyik. Deməli biz bir ayda gələndə şikayət edirik ki, hal-hazırda 1 il 6 ayda bizə aparat veriblər. Onun çöpünü 2 dəfə veriblər, 1 il 6 ay müddəti. Ondan sonra verməyiblər. Getmişik Ağdamın baş həkimi Ələsgərov Elxan Sədrəddin oğlunun yanına ki, bizə aparat verir, deyir, bizə hökumət vermir. Qardaşıma da deyir ki, nə deyib sənə? Deyir, deyir, kimə deyirsən, deyir. Deyirəm söhbə, deyir, keçmə deyirsən. Deyir, səndən gedib şikayət edəcəm ki, mənə? Prezidentə deyir, keçmə deyirsən. Hə, deyir, get, kimə əlimə ara çatır, get, bura deyir. İndi hal-hazırda gəlmişəm, anamın vəziyyəti pisdir. İndi biz bununla iki dəfədir video çıxış eləmişik, kanallarda da göstəriblər. Ağdamın başçısına, Vaqif Həsənovada müraciət etmişik ki, Vaqif müəllim, cənab başçı, bizim şikayətlərimizə, yəni siz də diqqət alasınız. Ələsgərov Elxanın öz başlarında siz də bir son verəsiniz və bizlə bir siz də bir başçı kimi, Ağdamın başçısı kimi bizlə maraqlanasınız. İndi hal-hazırda Ağdamın başçısı Vaqif müəllim deməli bizlə maraqlanmır. Heç o da bizim şikayətlərimizə əhəmiyyət vermir. İndi hal-hazırda onun vəziyyəti pisdir. Demək şəkər aparatı vermirlər. Bunu çöpün vermirlər. İndi yaxşı, bunu Ağdam balansəsində, Ağdam səhiyyəsində Ələsgərov Elxan niyə bir dənə maşın yolluyor? Niyə bir dəfə təhrib eləmir ki, gəl orada sizi bir böyrəyini yoxluyor, ürəyini iki dəfə gizli infarkt keçirmişsən, bir sizin ürəyinizi yoxlayan, bir sizin ümumiyyətcə malinə malizə elətdirəm. Bu neçə ildə bir dəfə gəlibdir, nəyəsə bir təhrib eləyir ki, gəl bir dəfə hökumət hesabına malizə elətdirək. Yox, yox. Yəni, siz buradan kimə müraciət edirsən? Cənab prezidentə? Cənab prezidentə, Mehriban xanım. Oqtay Şirəliyevə? Oqtay Şirəliyevə. Ağdamın başçısı, icra başçısı Vaqif Həsənova nə müraciət edirsən? Sənin şikayətlərinə baxır, baxmır. Ona da müraciət edirəm, amma hələlik heç... Video vasitəsilə iki dəfə müraciət edəmsən? İki dəfə müraciət edəmsən? Bura bax, kameraya. İki dəfə müraciət edəmişəm ki, Vaqif Həsənova, Ağdam icra başçısına ki... Eləmişəm, amma... Cavab görmürüm. Özünlə qəbuluna gedə bilmirsən, nə xəstəsən. Yox, gedə bilmirəm. İndi özündən gənə də biz... Üç dəfə də operasiya olmuşam. Gənə də mən buradan devlət orqanlarına bildirirəm ki, biz şəhid ailəsinə, nə cənab prezidentə də müraciət eləmişik, yox da Şirəliyevə də müraciət eləmişik, Səhiyyə Naziri Mehriban xanıma da müraciət eləsək də, bizi deməli çəkilişləri YouTube vasitəsindən də versək də, hələ də Ağdamın icra başçısı Vaqif Həsənov heç bir dəfə maraqlanmır. Ki görüm, mənim bu sakinim, məcburu köşkünüm nədir, dərdi. Heç Ağdamın icra başçısı da maraqlanmır, nə Ağdamın səhiyyəsinin baş həkimi Ələsgərov Elxan Sədrəddin oğluna maraqlanmır. Hal-hazırda indi vəziyyəti pisdir, bayaqdan şəkərin ölçülü, böyrəyində daş dərbənin, ürəyin ağrısı oradan tutuq. Gənə də biz buradan müraciət edirik ki, bir Azərbaycan vətəndaşına... Ürəyimin birində iki dənə qara daş var. Birində də ikisi var. Birində də onun da altından... Ona bax danış. İkisi daha var. Hə. Ümumiyyətcə, maniyyə, maliziyə hər ay sənin ehtiyacın var da. Ehtiyacın var, var, amma eləyəm. İndi buradan cənab başçıya müraciət edək ki, Vaqif Həsənova ki, köməkli eləsin də bu Ağdam səhiyyəsinin öz başınalığına bir son desin, bir tavşırıq versin ki, mənim gedim bir sakinimdən maraqlanın. Görək mənim sakinimin dərdi nədir? İndi biz çox şeylər eləyirdik ki, sevinirdik ki, indi Ağdam
icra hakimiyyəti təzə gəlibdir. İndi yəqin ki, bizlə maraqlanacaq şəhid ailələrinə, cənab prezident demiş kimi, həmişə deyir ki, şəhid ailələrinə və diqqət, qayğı göstərmək lazımdır. İndi valla biz bir ayda şikayət edirik, Ağdamın icra başçısı heç bizim şikayətimizə baxmır, heç elə bilir ki, biz şikayət eləməmişik. Yəni burada 10 min yol Azərbaycanın bu şikayətləri görür, amma Ağdamın icra başçısı, Ağdamın səhiyyəsinin baş həkimi Ələsgörov Elxan, səhiyyə naziri bunu görmür. Amma Azərbaycanda 10 min əhali görür. Bir dənə Ağdam icra hakimiyyətindən səhiyyə naziri nə də ki, Ağdamın baş həkimi. Bunu görür. Amma bütün dünya görür ha. Bir də